Salam Rəm əbiniz, axşamınız xeyir olsun. İlk öncə futbolçularımı təbrik eləmək istəyirəm. Həqiqətən yəni bizi hesabdan daha çox oyun maraqlandırırdı. Ki burada yəni yaxşı oyun göstərək və intizamlı oyun göstərək. Həqiqətən bugün bu futbolçular bacardılar və şükürlə olsun Allah'a çox vacib işğal əldə elədik. Hesab bizi aldatmamalıdır. Bu komanda həqiqətən yəni bugün biz bu komandanın gücünü gördük və bunlar APL-nin oyunda yəni düşünürəm ki, layiqli qalib gəlmişdilər və bəzi səhvlərimiz oldu əlbəttə ki və buna baxmayaraq hər bir halda uzun yol gəlmişdik. İstər istəməz futbolçularda biraz ikinci hissə deyək ki bəzi çatışmazlıqlar oldu oyunun sonlarına yaxın, amma bu da normal və hər bir halda futbolçularını təbrik edirəm və əlbəttə ki bizim möhtəşəm azərbaycanlılarımıza, qarabağlılarımıza, azarkeşlərimizə təşəkkür edirəm hər birinə. Bu qədər. First of all, I would like to congratulate my team. Besides this course, very important how we will play today. We play very correctly, very disciplined. The score will be maybe not will be lie to us because as of the score, we know that our opponent was very healthy. We have not forgotten about it, not how they play against the team. Especially after the long journey to the years, in second time we have some symptoms of the tiredness. So the key, I would like one more to come to my players, especially all my magnificent Azerbaijan and fans. Yeah. Qurban müəllim, oyunda qələbə qazandınız 4-1. Amma belə bir hadisələr baş verdi ki, artıq oyun yəni geniş mənada ikinci plana keçdi. Oyunda baş verən o təxribat hadisəsi bu günlərim Azərbaycanda da bu dəqiqə ən çox o danışılır, o müzakirə olunur və görünür ki, bir neçə dəfədir ki, Qarabağ komandasının oyununda bu tipli hadisələr baş verir, amma bugünkü hadisə daha miqyasına görə daha böyüyüdür. Bu hadisə ilə bağlı fikriniz necədir? Bir professional baş məhsisi kimi də ümumiyyətlə sizin Avropa futboluna çağırışınız nə olardı bununla bağlı? The question was about happening in the pitch, especially as you know about the flag, you know. It's the first time that happens in Qarabağ the match. It was some provocation. What can you say about that? What's your challenge to European football about that? Yəni idmanda mən ümumiyyətcə yəni belə şeylərin olmağının tərəfdarı deyiləm. Əlbəttə ki idmanda hamımız həmrəy olmalıyıq, amma bu bir dəfə də belə bir hadisə baş vermişdi və mən heç yəni bir o qədər yəni buna onlara fikir bildirməmişdim. Mən fikir bildirmişdim ki, mən heç onların yəni adını yəni dilimə gətirmək istəmirəm. Və mən həmişə belə şeyləri, belə halları qorxaqlıq adlandırıram və bir şey qeyd etmək istəyirəm ki, biz həmişə bir azərbaycanlılar olaraq, bir qarabağlılar olaraq biz həmişə çalışmışıq öz mədəniyyətimizi göstərməyə, harada olmamız nasıl olmayaraq. Və biz həmişə çalışmışıq ki, intizamlı olmağa, bütün futbolçular da bura gələn hər biri bilir ki, yəni hansı komandanı təmsil edirlər və nə cür bu komandada özlərini idarə etməlidirlər və nə cür oynamalıdırlar. Bəli, məğlubiyyatlar olur və buna baxmayaraq hər bir halda bir şey qeyd eləmək istəyirəm ki, yəni bu sadəcə qorxaqlıqdır və mən fəxr eləyirəm ki, mən azərbaycanlıyam, mən fəxr eləyirəm ki, Qarabağı çalışdırıram, mən fəxr eləyirəm ki, belə bir kollektivim var və biz belə provokasiyalara getməməliyik və özünüz də gördünüz ki, bir 15-20 dəqiqə bəlkə də oyun dayandı və biz maksimum çalışdıq yenə də öz peşəkarlığımızı göstərək və öz oyun nizam-intizamımızı qoruyub saxlayaq meydanda. Bəli, uşaqlar biraz soyunub geyimi otağında
yani pis olmuşdular, biraz işlənmişdilər, biraz çətin idi onları oyuna kökləmək. Amma hər bir halda, yani mən futbolçularıma təşəkkür edirəm ki, məni eşitdilər, mənə çox diqqətlə qulaq asdılar və özlərini meydanda əsl peşəkar kimi göstərdilər və şükürlər olsun Allah'a, gözəl bir qalibiyyətlə buradan döndük və bəlkə gələcəkdə də belə şeylər olacaq. Məncə hər dəfə bu şeyləri eləmək böyük bir ucuzluqdur. Özlərinin nə qədər ucuz olduğunu düşünürəm ki, göstərirlər. Bu qədər. The second time was happened our games. Maybe I wanted to call just the covertness what has happened. Who has done did that? It's just if you do the same action, it means that you're covertness. You have no chance to do like that something more. And we know we an Azerbaijanian. We every time show our intelligence, our culture. Who the players when come to Karabakh, they know that which team they are, and they know they show their best culture, the intelligence of Azerbaijanian or the Karabakh. Especially we are trying to show up the professionality every time. But I know that to be honest, it was very harder in locker room because the other players were very emotional, very aggressive. Because I tried to keep them calm, and thanks to them that they listened to me, and it was very harder to concentrate them to go back to pitch. I was thankful to my players, and they can concentrate to the game, and they finish the game. So I would like to thank them once more, and I would like to once more to notice that what was happened, there's a covertness. There is not any dealing with any deal of the sport. I am proud of my team. I am proud of being of Azerbaijanian. I am proud of the being of the coach of Karabakh, Azerbaijan. Qurban müəllim, siz qeyd elədiniz ki, emosional vəziyyət soyunub geyinmə otağında bu hadisədən sonra çox pis idi və sizin bütün qanunlara əsasən tam haqqınız var idi meydana qayıtmamaq. Xüsusən uşaqların, oyunçuların bu vəziyyətini nəzərə alaraq. Və çox güman ki, bir çox məşqçilər bunu eləyəcəkdilər, xüsusən də qonşularımız bunu mütləq eləyəcəkdilər, meydana çıxmayacaqdilər də və çox güman ki, UEFA meydan sahiblərinə buna görə texniki məğlubiyyət verəcəkdi. Sizin nə vaad edirdi qayıtmağa meydana? Yəni bizim yəni qanunlara əsasən biz məcburiyyətdə meydana qayıtmağa, əgər biz meydanı tərk eləyiriksə, yəni bu bizim üçün böyük problem ola bilərdi. Amma digər tərəfdən mən əvvəldə qeyd elədim ki, biz peşəkarıq, yəni belə şeylər, belə hallar yəni tez-tez baş verə bilər və belə hallara biz nəinki biz ümumiyyətcə yəni Avropa futbolunda yəni rast gəlmişik. Hər bir halda mən yenə deyirəm ki, biz qorxaq deyilik. Biz meydandan qaçmağı yəni bacarmarıq. Yəni bizim o elə zəifçiliyimiz yoxdur. Yəni idmandır. Yəni idman prinsiplərinə əməl etməliyik. Belə hallar ola bilər və buna görə də biz hətta məğlub olsaydıq da belə meydanda biz yenə də yəni meydana qayıdacaqdıq ki, sona kimi mübarizə aparacaqdıq. Və biz ümumiyyətcə bizdə mən həm bir komanda olaraq, Qarabağ olaraq, həm bir Azərbaycanlı olaraq mən həmişə yəni ümumiyyətcə qaçmaqdan, yəni qaçmağı gözənimə heç vaxt almamışam. Hə, döyülə bilərəm, yəni biz məğlub ola bilərik, yıxıla bilərik, amma qaçmaq bizə yaraşmaz və bugün istənilən komanda olardı, istənilən nəticə olardı, biz yenə də qayıdıb sona kimi vuruşacaqdı, sona kimi mübarizə aparacaqdıq. Question was about that, why the match is top is, what do you have things that to take out from the match because it will be favored to you? Technical point of view, but the coach is mentioned that it's according to the rules, we have to obey the rules, we have to go to the match. Even if the match was not favored for us, if we lost the match, we will go to the match. It doesn't matter, we have to run away the pitch. And we have to support the brave. We have enough the bravery to fight until the end. It doesn't the score. It doesn't matter what was the score. Even we will in the back and we will go to pitch and we will fight until the end. Qurban müəllim,
Bir də qeyd etdiniz, yəni bu hadisə gələcəkdə də təkrarlana bilər. Yəni bir neçə dəfə olubdur. Siz bununla bağlı yəni UEFA-ya, yəni hər hansısa bir çağırış müraciətiniz olacaqmı ki, növbəti oyunlarda hər hansısa bir xüsusi tədbir görsünlər? Bir də Qara Qarayev niyə əvəzlənir? Yəni zədələnmişdi yoxsa onu da bilmək istəyirdik. Yəni müraciət əlbəttə ki, yəni bu işlə klub rəhbərliyi məşğul olacaq, amma məncə burada heç müraciətə ehtiyac yoxdur, çünki UEFA özü yəni belə şeylərdə çox ciddidir və çox da ciddi qərarlar qəbul eləyir. Yəni, inşallah bir neçə gün gözləyə görə hansı qərar qəbul eləyəcəklər. Onların qərarından da çox şey asılıdır. Əgər sərt bir qərar qəbul eləsələr, bu hamı üçün yəni düşünürəm, yəni böyük bir siqnal olar ki, daha diqqətli olsunlar və daha da belə provokasiya yol verməyin qarşısını alsınlar. Və Qara Qarayevə gəldikdə, yəni biraz ağrısı var idi, yəni, diz nahiyəsində ağrısı var idi. Ona görə çox da risk eləmədik ki, oyunun sonuna kimi saxlamağa. Question was, it was happened before this provocation and the second time. And what do you think, any intention to speak to about not will be happening the same time, next time? And he says that we are dealing with that, and especially we have to speak with our executive committee, and I think that UEFA will take care something serious decision about our games, that what will not happen this second time, next time. And it was the question about number two, and why did you take him from the match very early? He says that injury in the knees, that was the reason of that, he took number two from the game very early. Во-первых, позвольте мне поздравить вас с хорошим результатом, поздравить Карабах, вас и Карабах. Карабах пропустил в этой игре, скажем так, немножко обидный мяч. Все ждали пятого гола, но мы пропустили. Он в чем-то напоминает тот мяч, который Карабах пропустил от Апоэля еще на стадии, вот, когда мы прорвались в группу, это произошло на Кипре, да? И на этот раз Карабах выпустил этот мяч после ваших замен. Вы считаете, что как бы замены они не поняли, что они должны были сделать, люди, которых вы вывели, футболисты, которых вы вывели на поле? Или же как бы команда просто расслабилась после 4-0? Bilmirəm, necə cavab verim sizə. Hər birinizə çox hörmətlə yanaşıram və məncə daha ciddi olmalıyıq. Məncə biz qalib gəlmişik. Biz bugün səfərdə 4 qol vurmuşuq. Bugün biz buraxılan qoldan danışmalı deyilik. Və biz futbol elə bir oyundur ki, 94-cü, 95-ci, hətta 100-cü dəqiqədə qol buraxılır. Və biz məcbur deyilik ki, və bizim qarşımıza elə də məqsəd qoyulmur ki, biz ümumiyyətcə qol buraxılmalıyıq və bizim dəyişikliklərimiz buna mane oldu və rəqib yəni 4 qol yəni səfərdə vurub, yəni bilirsiniz yəqin bundan əvvəl 7 qol çempionatda vurub, deməli bu komandanın qol vurmaq potensialı var, yəni bu elə-belə deyil və digər tərəfdən biz pis nəticələrimizi yada salmayaq. Əksinə, biz qarşımızda ki, bütün oyunlarımıza, bütün bizim hazırlıqlarımıza daha da pozitiv yanaşaq və yəni, qol ilk dəqiqələrdə də buraxa bilərdik və yaxud ilk hissənin sonunda da buraxa bilərdik və yaxud oyunun sonunda buraxdıq. Və heç bir futbolçu və mən bugün istəmirdik, əlbəttə qol buraxaq və qol buraxsaq da bizim hamımızın fikri, yəni bugün qalib gəlmək idi və şükür olsun Allah, bu da bizə nəsib oldu. Axırınız sağ olun, bunun qarşısında. Gözlər çox gözəl. Axırınız sağ olun. Radik İsmailov var, 24 telekanalı. Qurban bəy, əvvəla təbrik edirəm. Gözəl qələbə ilə həm bizləri, həm də Azərbaycanlı azarkeşləri, Azərbaycanın tamaşaçılarını sevindirdiniz. Bu qələbədən sonra və APOEL-in Sevilla 1-0-lıq məğlubiyyətindən sonra Qarabağın qrupdan çıxmaq şansları necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Çox sağ olun.
Yəni biz əvvəlcədən əlbəttə ki, hər hansı bir fikir söyləyə bilmərik və bu gün əlbəttə ki, 3 xal əldə elədik və çox vacib olan 3 xalı. Və bu əlbəttə ki, favorit Sevilyadır və qalan 3 komanda məncə ola bilər ki, son tura kimi, yəni öz aralarında mübarizə aparsınlar. Və hətta ola bilər ki, yəni son oyunda, son turda hər şey bilinsin. Ona görə mən əvvəl də qeyd elədim ki, bu hesab bizi aldatmalı deyil. Bu o demək deyil ki, bu komanda zəifdir. Mən əvvəl də bir neçə elementlər söylədim, hansı ki, rəqib həqiqətən, yəni qol vurmağı bacaran və hücum futbol oynamağı bacaran bir komandadır. Buna görə düşünürəm ki, son tura kimi mübarizə davam edəcək. Çox sağ olun.